Hörmətli deputatlar. Bu gün tarixi ədalət uğrunda mübarizə Fransada, BMT-də deyil, Ağdara tərəf istiqamətinə gedir. Bu mübarizəni güclü ordumuz və cəsur əskərlərimiz öz canları bahasına aparar. BMT-nin, o cümlədən ATƏT-in qrupunun üzvü kimi Fransa prezidenti Makronun Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək üçün geniş səlahiyyətləri və imkanı vardı. Lakin tarixi ədaləti BMT qətnamələrinin icrasını təmin etmədi. Fransa prezidentinin mövqeyi AT-nin Minsk qrupunun beynəhalq mandatına ziddir və neytral vasitəçili misiyasının tələblərinin kobudca pozulmasıdır. Hörmətli xanım sədər, hörmətli deputatlar. Burada xüsusi bir nüans var. Bizim tənqidimiz, haqlı iradımız Fransa ilə bağlı deyil, Makronla bağlıdır. Azərbaycanın Fransa ilə dostluq münasibətləri yüksək səviyyədədir. Azərbaycan Fransa strateji münasibətləri çərçivəsində Makron hökumətinin tutduğu mövqe təəssüf doğurur və ilk növbədə elə Fransanın milli maraqlarına ziddir. Makron yəqin ki, bilir, BMT-nin Təhlükəsiz Şurasının qətnamələrinin icrası məcburi xarakter daşıyır və bütün dövlətlər tərəfindən icra edilməlidir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Təhlükəsiz Şurasının 4 qətnaməsi indiyə qədər icra edilməmişdir. Halbuki həmin qətnamələrin icrasını təmin etmək üçün BMT çox geniş səlahiyyətlərə malikdir. BMT nizamnaməsinin 41-ci maddəsinə əsasən Macron Ermənistana təziq göstərə bilərdi. Bu təziq iqtisadi, dəmir yol, dəniz, hava, poçt, telegraf, radio və digər rabitə vasitələrinin tamamilə və ya qismən dayandırılması, diplomatik münasibətlərin kəsilməsi ilə bağlı ola bilərdi. Fransa prezidenti Macron ATƏT-MiS qrupunun üzvü kimi bu təşəbbüslə çıxış edə bilərdi, lakin etmədi və ya bacarmadı. Bunun əvəzində Ermənistanın hərbi-siyasi rəhbərliyi cəbhədə və siyasətdə sistemli təxribatlar edib etməkdədir. Bu təxribatlar Macron üçün kifayət değildi mi? Eybi yox. Bu gün biz tarixə adaləti cənab prezident İlham Əliyevin rəhbərliyi ilə bərpədirik. Xalqımız zəmindir ki, biz mütləq qalib gələcəyik. Torpaqlarımızı işğaldan tam azad edəcəyik. Bu gün Azərbaycan vətəndaşları cəsarət göstərirlər, bütün hərbi sərlərdə ruh yüksəkliyi var. Onu da bildirim ki, Bizim mübarizəmiz beynəlxalq hüquq çərçivəsindədir. BMT Nizamnaməsinin 51-ci maddəsinə əsasən, Təhlükəsiz Şura tərəfindən beynəlxalq sülhün və təhlükəsizliyinin qorunub saxlanması üçün zəruri olan tədbirlər görülənə qədər Azərbaycan fərdi və ya kollektiv formada özünü müdafiə hüququnu tam həyata keçirə bilər. Ona görə də Azərbaycan mübarizəsi haqq mübarizəsidir və biz beynəlxalq hüquq çərçivəsində əks hücum əməliyyatları həyata keçiririk. Çox sağ olun.